Müdafiə Nazirliyindən açıqlama gəldi. Ermənistan silahlı qüvvələri Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Sentyabrın 12-də gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənistan silahlı qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq reliefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı əraziləri və təminat yollarının minalanmasını həyata keçirib. Bu əməllərin qarşısının dərhal alınması məqsədilə bölmələrimiz tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Ermənistan silahlı qüvvələrinin Basarkeçər, İstisul, Qarakilsə və Görüs yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqələri, sığınacaqlar və dayaq məntəqələri müxtəlif çaplı silahlar, o cümlədən minaatanlardan intensiv atəşə tutulub. Nəticədə şəxsi heyət arasında itkilər var, hərbi infrastruktura ziyan dəyib. Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın, o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədilə Azərbaycan ordusunun bu istiqamətdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Ermənistan silahlı qüvvələrinin atəş nöqtələrinin susdurulması və döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısının alınması məqsədilə zəruri tədbirlər görülür. Təxribat əməliyyatlarına cəlb olunmuş Ermənistan silahlı qüvvələrinin canlı qüvvəsi və döyüş texnikası sırasında itkilər vardır. Ümumiyyətlə, son bir ay ərzində Ermənistan silahlı qüvvələrinin dövlət sərhədinin Laçın, Gedəbəy, Daşkəsən və Kəlbəcər rayonları istiqamətində təxribatları, Azərbaycan ordusunun həmin rayonların ərazisindəki mövqələrinin müxtəlif çaplı silahlardan atəşə tutulması halları intensiv və sistematik xarakter daşıyırdı. Eyni zamanda Ermənistan tərəfindən Azərbaycan sərhədləri boyunca hücum təyinatlı silahların ağır artilleriya vasitələrini və şəxsi heyəti cəmləşdirməsi müşahidə olunmaqdaydı. Bütün bu faktlar bir daha ona dəlalət edirdi ki, Ermənistan geniş miqyaslı hərbi təxribata hazırlaşır. Ermənistan bu kimi əməlləri ilə eləcə də Azərbaycanın işğaldan azad edilmiş sərhədyanı rayonlarda həyata keçirdiyi iri miqyaslı mülki infrastruktur layihələrinin icrasını ləngitmək və Azərbaycan sərhədləri yaxınlığında gərginlik mühitini saxlamaq məqsədini güdür. Bir daha bəyan edirik ki, baş vermiş təxribat, qarşıdurma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Yaranmış vəziyyət barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Allah ordumuzu qorusun. Amin. Müdafiə Nazirliyi, Azərbaycanın hərbi təyyarəsinin vurulması xəbəri yalandır. Ermənistan tərəfinin Basarkeçər rayonu istiqamətində Azərbaycana məxsus hərbi təyyarənin güyə məhv edilməsi ilə bağlı yaydıqları məlumat yalandır və dezinformasiya xarakteri daşıyır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edək ki, sentyabrın 12-də gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənilərin Laçın və Kəlbəcərdə törətdiyi təxribatın qarşısının alınması nəticəsində ordumuzun şəhidi var. Diqqət, Müdafiə Nazirliyi bütün kütləvi informasiya vasitələri və sosial şəbəkə istifadəçilərinə müraciət etdi. Yalnız Müdafiə Nazirliyinin yaydığı rəsmi məlumatlardan istifadə edilsin. Qarşı tərəfin dezinformasiya xarakterli yalan məlumatları paylaşılmasın. Bildiririk ki, Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatı nəticəsində baş verən döyüş toqquşması barədə mütəmadi olaraq rəsmi məlumatlar veriləcəkdir. Ekskluziv əldə etdiyimiz məlumata görə, təxribat törətməyə cəhd göstərən düşmənin bir hərbi hissəsi, bir radiolokasiya məntəqəsi və 2 ədəd 300 zenit raket kompleksi ordumuz tərəfindən məhv edilib. Azərbaycan ordusu Xocavənd rayonuna daxil olub. Erməni Kiv. Xocavənd azaddır. Qarabağ Azərbaycandır. Ermənistanın təxribatlarına cavab olaraq əks tədbirlər lokal xarakter daşıyaraq atəş nöqtəsi olan legitim hərbi hədəflərə qarşı yönəlmişdir. Cavab tədbirləri kiçik miqyaslı və hədəflənmiş xarakter daşıyaraq Azərbaycan sərhədlərinin təhlükəsizliyini təmin etmək və Ermənistanın təxribatlarına son qoymaq məqsədi daşıyır. Qarabağ savaşında biabırçı məğlubiyyəti hələ də tam həzm edə bilməyib. Hətta erməni toplumu içərisində buna ümumiyyətlə inanmaq istəməyənlər də var və belə ermənilər adətən Ermənistanın tezliklə yeni savaşa başlayacağını, məğlubiyyətin əvəzini çıxacağını düşünürlər.
Təbii ki, reallıqdan uzaq, hələ də xəyallara bağlı ənənəvi erməni düşüncə tərzi ilk növbədə məhz Ermənistana ciddi problemlər yaradır. Ermənistanın inkişaf şanslarının boşa verilməsinə və daim savaş təhlükəsi altında qalmasına səbəb olur. Halbuki, Ermənistanın savaş meydanından sonra siyasi diplomatik masada da ardıcıl məğlubiyyətləri erməni toplumuna düşüncə tərzini dəyişməyəcəyi təqdirdə gözlənilən gələcəyi təxminən etmək imkanı açmalıydı. Məsələ ondadır ki, pragmatik düşünə bilən istənilən şəxs savaş meydanında qələbəni yalnız yaxşı təlim keçmiş güclü ordunun təmin edə biləcəyini anlayır. Ancaq güclü orduya sahib olmaq üçün də önəmli şərtlərin ödənməsi vacibdir. Hər halda inkişaf etmiş iqtisadiyyat və geniş maliyyə imkanları olmadan güclü ordu sadəcə xəyallarda mövcud ola bilər. Və Ermənistan üçün məhz bu situasiya daha çox xarakterikdir. Ermənistan blokada şəraitində olduğundan iqtisadiyyatını inkişaf etdirmək şansına sahib deyil. İqtisadiyyatı həmişə böhran keçirən Ermənistan ordusunun gücü və qüdrəti isə yalnız ermənilərin inana biləcəyi miflərdən ibarət olub. Rusiyanın himayəsi sayəsində Azərbaycan ərazilərini 30 il işğal altında saxlaya bilməsi Ermənistanı həmin miflərin girovuna çevirib. İndi İl-Qarabağ savaşında Ermənistan ordusu cəmisi 44 gün ərzində darmadağın edildikdən sonra erməni toplumu inanmaq istəmədiyi əsl reallıqla baş-başa qalıb. Çünki məlum olub ki, Ermənistanda ordu hesab edilən struktur sadəcə silahlı hərbi dəstələrdən başqa bir şey deyilmiş. Həmin hərbi dəstələrin silahları da Rusiya ordusuna lazım olmayan köhnəlmiş texnikadan ibarət imiş. Erməni politoloq Stepan Danielyan Ermənistan cəmiyyətinə mövcud vəziyyəti ən açıq şəkildə çatdırmağa çalışıb. O, bildirib ki, Ermənistan daha həm ordusu, həm də qüruru yoxdur. Onlar Serji devirəndə biz elə bilirdik ki, bunun yalnız Serj Sarkisyana dəxli var, sonra məlum oldu ki, bu belə deyilmiş. Danielyan hesab edir ki, Paşinyan hakimiyyəti tədricən Ermənistan ordusunun sıradan çıxarılması ilə məşğul olub, onlar generalları həbs edəndən elə bilirdik ki, ordudakı qanunsuz əməllərin qarşısı alınır. Bir qədər sonra anlamağa başladıq ki, əslində əsl məqsəd ordu strukturlarının dağıdılmasıdır. Ancaq artıq çox gecdir. Çünki Ermənistanın indi daha nə ordusu, nə qüruru, nə də özünü qoruma instinkti yoxdur. Və bundan sonra bizi bir-birimizə heç nə bağlamır. Təbii ki, erməni politoloqun Ermənistan ordusunun artıq olmadığı barədə fikirlərində həqiqət payı olmamış deyil. Ancaq o, bütün günahı yalnız Paşinyan hakimiyyətinin üzərinə yüklənməyə çalışır. Halbuki, Ermənistan ordusunun indiki acınacaqlı durumu əsasən İl-Qarabağ savaşında biabırçı şəkildə darmadağın edilməsi ilə birbaşa bağlıdır. Və rəsmi İrəvanın Ermənistan ordusunu yaxın gələcəkdə yenidən bərpa edə biləcəyi qətiyyən inandırıcı görünmür. Buna əmin olmaq üçün erməni hərbi analitik Leonid Nevsisyanın Ermənistan ordusunda mövcud olan vəziyyəti necə təsvir etməsinə diqqət etmək kifayətdir. Çünki o vurğulayıb ki, 44 günlük İl-Qarabağ savaşından sonra Ermənistan ordusunda demək olar, heç nə dəyişməyib, zabit heyəti arasında təlimlərin təşkili olduqca ciddi problem kimi qalır. Hərbi texnika itkiləri isə hələ də bərpa edilməyib. Halbuki, indiyə qədər raket sistemləri və artilleriya itkilərinin heç olmasa yarısının bərpa edilməsi vacib idi. Rabitə və kəşfiyyat vasitələri barədə isə ümumiyyətlə danışmağa dəyməz. Erməni hərbi analitik fikrincə, əvvəlcə ordunun Ermənistana hansı məqsədlər üçün lazım olduğunu müəyyən etmək və məhz buna uyğun da islahatlar aparmaq, hərbi texnika almaq vacibdir. Hazırda hərbi texnika almaq olduqca çətindir. Şərqi Avropa ölkələri Ukrayna savaşına xidmət edir. Rusiya da silaha möhtacdır və indiki situasiyada Ermənistana hərbi texnika verməz. Ən müasir silah sistemləri istehsal edən qərb ölkələri ilə də Ermənistanın hərbi texnika ala biləcək münasibətləri yoxdur. Hindistandan silah alınması isə böyük riskdir. Nersisyan təəssüflə qeyd edib ki, müasir savaş texnologiyaları sırasında əvəz edilməz yerə sahib olan puaqlar isə Ermənistan üçün demək olar, əlçatmazdır. Türkiyənin Bayraktar, Abşin Predator, Rusiyanın Orion tipli, 24 saat havada qala və bomba, raket daşıya bilən puaqları əldə etmək Ermənistan üçün real görünmür. Yəni, belə situasiyada rəsmi İrəvanın Azərbaycanın diktə etdiyi şərtlərlə barışması qaçılmaz kimi görünür.